Əgər Allah mənim taleyimi öncədən yazıbsa, nə haqla məni hesaba çəkir? Mənə belə bir paylaşım etdilər ki, Stephen Hawking-a istinad edilən bir fikirdə deyilir ki, mən doğulmadan taleyimi yazan Tanrı mən öldüydən sonra nə üçün hesaba çəkir? Bilmirəm, belə bir şey həqiqətən deyib ya yox, amma geniş yayılmış şübhədir. Hər zaman da ağlımıza gəlir. Lakin məsələyə müqəddimə ilə başlamaq lazımdır. Maraqlı odur ki, məsələn, kimsə Stephen Hawking-in yerində olsa belə bir sual da verə bilər. Nə üçün Allah məni bu hala saldı? Axı mən nə etdim, nə günahım vardı və s. Lakin biz də bu duruma düşmüş alimin yerini deyə bilərik ki, dünyada yüzlərlə alim olduğu halda nə üçün məhz bu alim məşhur oldu? Nə üçün millərlə imkansız adam olduğu halda məhz ona geniş şərait yaradıldı və populyarlaşdı? Əlbəttə, bu an adamın zehninə gəlir ki, xeyr ola, öz ağlı, əməyi ilə gəlib. Bəli, insanla kordur. Bütün uğursuzluqları Allahın üstünə atacaq. Uğuru isə yalnız özünə yazacaq. Hərdən dostlara deyirəm, həyatını elə yaşa ki, sanki Allah yoxdur. Yaşaya bilərsən. Hər gün həyatımıza baxıb nalə edirik. Atam, anam, qonşum, qohumlar, müəllim, filankəs, filankəs günahkardır deyirik. Hamı günahkardır. Mənim bu vəziyyətə düşməyimə kimlərsə günahkardır. Biz yazıq nə edək? Ən təhlükəsizi də Allahdır. Elə bir Allah yoxdur sonra. Bax o, kimsə nə təcavüz etsə, tutulmasa, karlıdır. Sevdiyin öldüsə, sən öldünsə, hər şey yoxluğa getdi. Çəkdiyin zəhmətin, etdiyin bir yaxşılığın daha zərrə qədər dəyəri yoxdur. Sən zəhmət çək, mən uğurluyum adımdan verim. Nə gözəl həyatdır. Heç əxlaqlı olmağa da gərək yoxdur. Daha sonra Tanrı və Allah ayrı məfhumlardır. Əvvəlcə Tanrı sübuta yetirilməlidir. Allahı hələ saxla. Əvvəl aydınlaşdırmalıyıq. Hawking kimi nəzərdə tutur? Nietzsche Tanrı ölüb deyərkən kimi nəzərdə tuturdu? Xristianların Tanrısını mı? Sən dua edərkən kimə dua edirsən? Elə bilirsən, müsəlmanlar arasında Allah eynidir. Bir dəstə müsəlman var, inanır ki, qiyamət günü möminlər Allahı baldır ilə tanıyacaqlar. Gecələr Allah göydən yerə enir. Özü də kim buna inanmırsa, o adama nə ləqəb gəlsə yapışdırırlar. Müsəlmanlar arasında elələri var ki, düşünür, Allah xeyri də, şərri də bizə öyrədib. Daha məsələyə qarışmır, deyislərin müsəlman variantıdırlar. Daha nələr nələr, kiminsə Allahı qısqancdır, kiminki yalnız filan məzhəbin Allahıdır, yerdə qalanları cəhənnəmə atacaq. İndi Hawking hansı tanrını nəzərdə tuturdu? Hələ mən xristianların, yəhudilərin, hindlilərin və s. və s. cəryanların tanrılarını nəzərdə tutmuram. Və sən hansı Allaha inanırsan? Peyğəmbərin oğulluğunun arvadı, 6-9 yaşlı, nə bilim, qız, Petra filan, qoy kənara, hansı Allaha inanırsan? Tanrını rasional dəlillərlə sübut edə bilərik. Lakin Allahın sifətləri gəlir sonra. Ədalətlidirmi? Mütləq xeyirdirmi? Ya mütləq şərdir? Qüdrətlidirmi? Təkdirmi? Və s. Somalidə niyə uşaqlar susuz qaldı? Niyə Allah bir supermen göndərib? Ya ol deyərək bütün bəlaları saxlamır və məni milyarder etmir. Hə? Olmaz ki, məni dövlətdə etsin və mən kef çəkeyim. Burada nə çox suallar araşdırılmalıdır. Hələ bu ortadakı məsələdir ki, Allah insanların talelərini öncədən yazırmı? Məsələn, mən Fərid filan-filan günahlar edəcəyimi öncədən yazıb. Nəticədə mən də məcbur qalıram ki, onlara əməl edim, sonra da məni cəhənnəmə atır. Bəzən mənə deyirlər ki, bu qədər danışırsan, amma cavab da vermirsən. Mən sadəcə suallar yaradıram. İnsanlar düşünsünlər, bu həyatda daha fundamental məsələlər var. Cəmaat arasında belə yayılıb ki, yaradılış işlərinin gedişatı əvvəlcədən müəyyən edilmiş və dəyişdirə bilməyən bir proqram və ya plan əsasında baş verir. Nə görə də insan həm məcbur və zorla dünyaya gəlir, həm də doğumdan ölümə qədər xüsusi bir güc onu istədiyi istiqamətə yönəldir. Və insan istər-istəməz həmin yolu getməlidir və heç bir seçimə də malik deyil. Gəlin, əzizlər, qısaca toxunaq. Qədər və qəza nə deməkdir? Təqdir də eşitmişik də, ilahi təqdir. Təqdir ölçmə və ya ölçü yaratmaq mənasını verir. Bəzən qəza və qədər sinonim
sinonimlər kimi işlədilir və tale mənasında istifadə olunur, yəni geniş dramatın dilində. Bu iki anlayışın mənasını diqqət yetirsək, qədər mərhələsi qəza mərhələsindən əvvəl gəlir. Qədər mərhələsi ölçmə və işin səbəblərinin və şərtlərinin hazırlanması mərhələsidir. Qəza mərhələsi isə işin sona çatdırılması və yekunlaşdırılması mərhələsidir. Bu mənaya görə Allahın təqdiri dedikdə Allahın hər bir varlığa xüsusi bir keyfiyyət və kəmiyyət, zaman və məkan ölçüləri təyin etməsi nəzərdə tutulur. Bu da tədrici səbəblər və amillər vasitəsilə həyata keçir. Yəni, bəsit desəm, təyin edilmiş ölçü və həddlər var. Onlar tamamlandıqda, o hədd yarandıqda ki, buna qədər deyilir, ona uyğun bir hadisə baş verir. Buna da qəza deyilir. İndi görün, bir insan üçün nə qədər sonsuz sayda qədər və qəza ola bilər. Adicə bir yolu keçərkən neçə variant var. Qədəri və qəzası. Bu yolu keçirən bu prosesdə nə qədər personajlar yer alırsa onların da hələ qəza və qədərləri var. Ay Allah! Nə boyda sistem əmələ gəlir. Biz isə yalnız birini görürük. Əgər insan nəyə məcburdursa və hər şey əvvəldən bəlirlənibsə, deməli bu qədər peyğəmbərlər, ilahi vəd və təhdidlər hamısı boşa çıxdı. Axı din insana deyir. Bunu edə bilərsə bunu yox, bunu etsən mükafat, bunu etsən cəza düşür. Daha sonra insanın içində vicdan deyilən nəsə də var. Çox vaxt bir iş görürük, sonra ayda keş etməzmi, keş bu cür olmayardı, fikirləri də gəlir. Bax, bu onu göstərir ki, biz başqa cür də edə bilərdik. Bəzi işləri etdiyi də xoşumuza, bəzi işləri gördüyü də acılığımıza gəlir. Məcbur adam isə ləzzət duya bilməz. Psixoloji baxımdan hətta günah iş gördüyü də belə adam pozitiv niyyət idi. Nəticə nə oldu? Doğrudur ki, bütün məxluqat, əməlləri, işləri və onların taleyi Allahın təqdiri və qəzası ilədir. Lakin bu, insanın əməllərində və işlərində iradə, seçim və azadlığı ilə öz taleyini təyin etməsi ilə heç bir ziddiyyət təşkil etmir. Çünki bu seçim və qərar vermə gücü də Allahın təqdiri və qəzası ilədir. İnsan öz taleyini və qismətini öz əlləri ilə müəyyənləşdirir. Əlbəttə ki, Allahın ona çizdiyi həddlər səviyyəsində. Bir maraqlı aforizmdə də deyilir, kasıb ailədə doğulmaq sizin seçiminiz deyil, amma kasıb olaraq qalmaq sizin seçiminizdir.